kurban oğlum hay hadi. Ayaklarını bulatlar. Xəbər verdiyimiz kimi, noyabrın 16-sı erməni hərbçilərin təxribatı nəticəsində şəhid olan Əliyev Natiq Yusifoğlu ilə Gəncə şəhərində vida mərasimi keçirilib. Vida mərasimində gərgin anlar yaşanıb. Belə ki, şəhid Natiq Əliyevin nəşinin Gəncəyə gətirilməsi zamanı qardaşının fəryadı ürək dağlayıb. Sağla! Sağla! Qeyd edək ki, şəhidimiz Gəncənin Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Məlumat üçün bildirək ki, müddətdən artıq həqiqi hərbi xidmətdə olan çavuş Natiq Əliyev ailəli olub, bir övladı var. Şəhidimiz Laçın və Kəlbəcər arasında düşmən təxribatının qarşısını alarkən şəhadət zirvəsini ucalıb. Allah rəhmət eləsin.